Azərbaycan aksioner cəmiyyət kimdir? Bu arada Cahangirin şəbəkəsi bunun arxasında kimdir? Yuxarıda. Bizdə yox ha, yuxarıda. Kremlində kimdir görəsən? Onun yuxarında onu tapşırıq deyim. Erdoğan onu ələ salmadı. Azərbaycanda idarə etməyə ələ salmadı. Onu bığına kişidir, sataşarlar. Bu sözleri Kanal 13'a müsahibəsində Həb Ali Məclisinin sədri Borçalı İctimai Birliyinin rəhbəri Zəlimxan Məmmədli deyib. Prezident, mən belə bir yazım var idi burada masanın üstündə. Kimə təpinir, onlar boy verir. Kimə hədəf götürür, barmaq silkələyir, boy verirlər. Öz bildiklərini bilirlər, hətta biraz qımışırlar belə, buna saymırlar. Amma bu reallığımızdır. Prezident bu şeylərə görə birbaşa məsuliyyət daşıyır. Prezident bağlılığa görə də, kadrların idarə etmədə qüsurlara görə də, kadrların harınlamış kadrların dönem bığlı olub bığını qırıqdıranların məsuliyyətini daşıyır. Azərbaycan büdcəsini tarmar eləyənlərin məsuliyyətini daşıyır. Azərbaycan hələ prezidentin özü deyir, sokarına deməli bizim zəngin azalı deyir, bunlar hələ dövlət büdcəsini yük kimi bilirlər deyir. Sən təsəvvür elə, hara gedir bu pullar? O gələn gəlirlər hara gedir? Kimin ciblərinə gedir? Yəni, bunları niyə yerinə tərk edə bilmirlər? Demək, burada bir axmaq bir şəbəkə var. Azərbaycan aksioner cəmiyyət kimdir? Bu arada Cahangirin şəbəkəsi bunun arxasında kimdir? Yuxarıda. Bizdə yox ha, yuxarıda. Kremlində kimdir görəsən? Onun yuxarında onu tapşırıq deyim. Və yaxud da... Üzr istəyirəm, Cahangir qeyd etdiniz. Onun Moskvada şəbəkəsi başında duran ola bilərmi ki? Yəni, Azərbaycan prezidenti o halda. O adam antropoloji quruluşuna görə də, davranışına görə də, əxlaqına görə də, ümumiyyətlə Azərbaycana yanaşmasına görə də, orada bir gün də işləmir. O qədər yanaşlı bizim olanlar var ki, cəmkinində. Erdoğan onu ələ salmadı, Azərbaycanda idarə etməyə ələ salmadı. Onu bığına kişidir, sataşarlar. Bığına nə işin var sənə? Hətta mən üzr istəyirəm, dəlləyə gələndə də bığımı özüm düzəldirəm, qoymuram əl dəyilsin. Yəni bu Azərbaycan mentalitet deyil, bu qaydadır, bunu sən nəyə saxlamışsan burada? Türkdür, yox. O artıq məsxəriyə qoyur, o da gürür, hırıldayır. Bu adamlar çoxdan yox olmadı, bunu deyən var.